Selam aleyküm. Selam. Siz tacir olsaydınız Rusya'ya gidip neyini yerdiniz? Karalok bırardım. Rusya karalok, bomba pulu var. Apirsinin mandalini sezondu ben bile. Yani böyle meyveler üstünlüğü verir ha. En çok meyve terebiz bu deyik onu eliyle. Çok uzaklaşma şunur anam, gelebilmiyorum, geliyorum bu. Tacir olsaydınız Rusya'ya gidip neyini yerdiniz? Rusya'ya getməyə ehtiyac yoxdur məncə. Bəs Tacir Şahmalıoğlu niyə tez-tez gedir? Yəqin toyları boldu. Tacirlik var, biri var ki, tacirlik fərz eləyən qara metalın necə də satışı ilə məşğuldur. Biri var ki, qida məhsullarının satışı ilə məşğuldur. Obyekt açardım. Obyekt açardınız? Aha, öz obyekt. Obyekt, nə tipli obyekt? Yəqin ki meyve tərəvəz ya belə bir şey. Hansı meyvələri satardınız daha çox? Şəftəli, yəni belə bir şeylər. Şəftəli? Şəftəli, nar. Əgər tacir olsaydın, Rusiyaya gedib nə işlə məşğul olardın? Neyini yerdin? Paltar. Nə paltarı? Geyim paltarı da, oğlan paltarı. Kişi paltarı, kişi geyimləri. Aha. Əgər siz tacir olsaydınız, Rusiyaya gedib nə işlə məşğul olardınız orada? Telefon biznesiyle məşğul olardım. Bütün tacirlər necə məndə elə? Alverimi eləyib, gəlib burada alverimi eləyərdim. Tacir Şahmalıoğlunu tanıyırsınız? Yəni, tamam, Şuşalıdır. Şuşalıdır? Bəli, əsl Qarabağlıdır. Bəli, Qarabağlı. Bəli. Tacir Şahmalıoğlu, Rusiyada sizə nə işlə məşğul idi? Siz o tacirdə nəzərdə tutun. Bəli. Belə deyin, deyək ki, Şahmalıoğlu'dan nəzərdə tutun. Bəli. Yəqin ki, səsi ilə məşğul idi. Nə demək istəyirsiniz, yəni, tacir müəllim sizə baxır. Allah can sağlığı versin, Allah ömür versin, Allah səsinə qüvvət versin. Əgər siz tacir olsaydınız, Rusiyaya gedib neyini yerdiniz? Rusiyaya gedib meyve işlə məşğul olardıq. Meyve orada daha gözəl orada işləyir, istifadə etmiyorlar ona. Məsələn, pırdınıqdır, nardır. Tacir Şahmalıoğlunu tanıyırsınız mı müğənni? Bəli, mənə gəlir ki, o da meyve işlə məşğuldur. O da o sahə ilə məşğul. Yəni o iş idarə edir. Yəni burdan iş idarə edir, iş avanda olsun. Bizim də hörmətimiz var Tacir müəllimə, ondan salamlar göndəririk. Rusiyada əgər bu dəqiqə hansı gücdə alver gedirsə o işdən. Yəni bazarda nə satırlarsa, meyve, tərəvəz. Tacir Şahmalıoğlunu tanıyırsınız? Bəli. Tacir müəllim sizcə Rusiyada nə işlə məşğul idi? Yalan deyərəm, bazar işlə məşğul olardı. Yəqin ki, öz sənətinə aid bir işlə məşğul olar. Amma siz tacir olsaydınız, bazara girərdiniz. Gedərdim.